Dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi Gəncə şəhərindən ucuz maşınlar bizdə. Bu günlərim sizlərə su çənindən birlikdə Kamazımız satışa çıxıbdır. Dəyərli dostlarımız, 12 ton olan bu su çənindən bir yerdə Kamazımızın təkərinin hər biri təzədir. Gördüyünüz kimi təp-təzə təkərlərlə ili 84-cü il olan bu maşınımız oktyabr ayının 24-ü satışa çıxdı. 24-ü satışa çıxıb inşallah noyabr ayının 5-inə qədər satılar. Noyabr ayından 5-indən sonra çox xahiş edirəm, heç kəs əlaqə saxlamasın. İnşallah o vaxta kimi kimə sərf eləsə 19 min manata belə bir su çənindən bir yerdə Kamazımız satılar. Raması qırıq deyil və iki tərəfli üzlükdür Yəsinin dediyinə görə. Dəyərli dostlarım, bu maşın haqqında çox məlumatım olmadığına görə sizlərə yalanla tərif deyə bilmərəm. Çünki bu maşından anlayışı olan, bu maşını almaq istəyən gələr ətraflı, baxar, xeyr eləyər, götürər, alar, gedər, eləməz, canı sağ olsun. Ünvanımız Yeni Gəncə Yarmarkanın yanı. Dəyərli dostlarım, 19 min manat hazır su çənindən Kamazımız 19 min manat. Ünvanımız Gəncə şəhəri Yarmarkanın yanı. Hər zaman olduğu kimi qolluğunuzdayam. Mən Eldəniz qardaşınız, hər birinizi gözləyirəm. Və başqa maşınlarımız da var. Ümumiyyətcə satışda nə maşınlarınız varsa gətirə bilərsiniz. Barter mümkündür, satış mümkündür. Nə desəniz qolluğunuzdayam. Hər növ avtomobillərlə mən Eldəniz qardaşınız sizin yolunuzu gözləyirəm. Öpürəm. Kimə sərf edir belə bir maşın, gəlib baxa bilərsiniz. Öpürəm, var olasın. Bəyənməyi də yaddan çıxartmayaq ki, dəstək olaq. Qoy ki, mənə maşın lazımdır, gəlsin, alsın.